Tam məsuliyyətlə deyirəm ki, bəyanətə əsasən Kəlbəcərdə qeyri-qanuni məskunlaşdırılan insanların çıxarılmasından sonra oraya yerləşdiriləcək Azərbaycan ordusunun hissələri tam hazır vəziyyətdədir. Biqaz xəbər verir ki, bunu Azərbaycan Müdafiə Nazirliyinin Beynəlxalq Hərbi Əməkdaşlıq İdarəsinin rəisi General-Mayor Hüseyin Məmmədov deyib. Onun sözlərinə görə, Azərbaycan ordusu bu missiyanı bugün yerinə yetirməyə hazırdır. Artıq əhalinin tərk etmə prosesi baş tutur. Azərbaycan Müdafiə Nazirliyi yüksək texnologiyaya malikdir. Heç bir təxribata yol verilmir.